Ermənistanda ümumiyyətlə düşünən bir Çar-Okeanın o şiri idi. Onu da dərman vuranda elə vurdular ki, öldü. Qalanları kim nə deyirsə onun diktəsi ilə işləyir və siz çox dəqiq ifadə elədiniz. Fransanın dirijorluğu ilə işləyənlər, elə iqtidardan gedir söhbət və Rusiyanın dirijorluğu ilə işləyənlər var. Və elə bu açıqlamaları da daha çox Rusiyaya yaxın və yaxud da o dairələrin adamları söyləyirlər və çox ciddi də bir təhlükə yaratmaq istəyir, ajotaj yaradırlar. Və siz Fransanın bir addımını dediniz, biz qafanda yadımızdadır konsulluğun açılması və iş ondan da bitmədi. Elə Qacaran körpüsü açılmamışdan, daha doğrusu tuneli açılışı Gorusda açdılar. Gorusda İran qafanda bunlar mərasimdə keçirdilər, yenə səfir oradaydı və digər təşkilatlar buradaydı. Və əlbəttə ki, orada həm də bir başqa qrup da işləyir. Güya fransız irsinin araşdırılması qrupu. Bu əsasən biz bildiyimiz kimi Zəngəzurda mövcud olmuş mis molibden müəssisələrinin ilk işlənməsi fransızlara məxsus olub və hətta Nüvədidə də onların bir kiçik müəssisəsi olubdur. Tarixi bizim Azərbaycan kəndi Nüvədidə. Onlar bu irsin araşdırılması axarı ilə gedib oralara çıxır. İndi orada nə irs axtaracaqlar? Adam gəlib misini çıxardıb, çıxıb gedib. Burada nə irsi qalacaqdır? Aydındır nəyə görə gedirlər. Bütün bunlar bizim gördüyümüz tərəflərdir. Amma Azay müəllim, baxın, Sahib müəllim yaxın şərqə bir qəribə şaxələnməni göstərdi. Həm enerji yollarının, həm də Azərbaycanın da bu prosesdə iştirakı və təkcə Azərbaycan deyil. Burada Türkiyədə var, belə göründü ki, artıq Mərkəzi Asiyada var. Eyni zamanda Qərbi Avropaya da bir şaxələnmə var və burada da Mərkəzi Asiya iştirak edəcək. O zaman suallar meydana çıxır və bu suallara mən cavab axtarıram. Əslində Mərkəzi Asiyanın təkcə karbohidrogen ehtiyatları yox, həm də nadir metalların məsələsi var. Çin bu məsələyə necə yanaşacaq? Rusiya necə yanaşacaq? Çünki bizdən fərqli olaraq orada Çinin və Rusiyanın çox ciddi bir gücü var və əlbəttə ki, bu məsələdə risklər də çoxdur. Bu məsələnin bir tərəfi. Digər tərəfdən Çin özü də tripdə var. Yəni, orta dəhliz bunun üzərindən gedəcək deyilir. Bu bütün proseslərdən sonra İranla məsələlər kifayət qədər dərinləşdi Amerika ilə yenidən və Çin də yenidən söz hədəfindədir. Bundan sonra trip layihəsində hər hansı bir mövqe dəyişikliyi ola bilərmi Çində? Və Qərbi Avropanın özü də, bayaq elə Sahib mənim dediyi kimi, Fransanın timsalında Amerikanın bu layihəsinə çox qısqanc yanaşır. Mən çox yumuşaq dedim bu sözü. Hətta xanım prezidentdən siz stat gətirdiniz, fikir verdiniz. O ələtdən danışdı, Naxçıvandan danışdı, amma tripin ümumiyyətlə adını çəkmədi. Buyurun. Ümumiyyətlə, bu cür qlobal layihələr geoiqtisadiyyata birbaşa təsir edən, geosiyasi durumu yenidən şəkilləndirən layihələr çox mürəkkəb və çox gedişli kombinasiyalardan ibarət. Siz elə çəkdiyiniz addan bir tərəfdən baxırsanız ki, Çin prinsipi etibarilə maraqlıdır və maraqlı da olmaz. Çünki məsələ orta dəhlizin inkişafı və onun potensialının, funksiyonunun artırılması ilk növbədə Çin mallarının Orta Asiya üzərindən Avropaya və əksinə, daha çox elə Avropaya, çünki əksinə gələn, Çinə gələn mallar çox azdır. Bundan da elə Avropalılar əsas qorxusu və təhlükəli yanaşmasının səbəbi də budur. Məsələn, Çinin bu çox marağındadır. Amma bir digər tərəfdən, əgər baxsaq Çin-Amerika rəqabətinə, əlbəttə Çin başa düşür ki, məhz trip layihəsinə Amerikanın nəzarət etməsi və Amerika investisiyasının məhz həmin bölgəyə gətirilməsi bu nə deməkdir? Amerikanın nəzarətini artması deməkdir və gələcəkdə istənilən halda bu nəzarətin Çinin əleyhinə də istifadə edə bilər. Azər müəllim, çox üzr istəyirəm, vacib bir xəbər var. Azərbaycan Respublikasının prezidenti Almaniya rəsmi səfərə yola düşdü və artıq Almaniyadadır. Yeri gəlmişkən biz bu məsələləri də müzakirə edəcəyik. Elə Azər müəllim də Almaniya-Azərbaycan parlamentlər arası dostluq qrupunun üzvüdür və Almaniyanı da çox gözəl tanıyır. Elə bununla da bağlı bir sualım olacaqdır. Bunu davam edətdirək, sonra bunu da bir müzakirə edərik. Çox yaxşı. Cənab Prezidentə uğurlar arzulayırıq, uğurlu səfər arzulayırıq və Almaniya-Azərbaycan üçün həqiqətən də maraqlı bir, yeni bir, mən deyərdim, partnyor qismində çıxış edə bilər. Ümid edirəm ki, nəticələr çox yaxşı olacaq. Deməli, bu baxımdan da bilirsiniz, siz Fransanın məsələsini toxundunuz. Yəni, Çin istəyir olsun, amma istəmir ki, Amerika orada olsun. Çünki istənilən vaxt bağlaya bilər. Onu deyirəm. Məsəl üçün, burada fikir verirsinizsə, Mərkəzi Asiyanın, bayaq siz dediyiniz o strateji minerallarına nəzarət uğrunda mübarizə gedir. Bir tərəfdən Amerikada, Vaşinqtonda ABŞ, Orta Mərkəzi Asiya ölkələrinin zirvə toplantısı keçirildi. Bir tərəfdən Mərkəzi Asiyaya
dediyiniz kimi o Avropa İttifaqının rəhbərliyi dəfələrlə səfər etdi. Elə Fransanın özü səfər etdi, Fransanın prezidentinin özü səfər etdi və xatırlatmaq yerinə düşər ki, məsələn Avropa İttifaqı hazırda Mərkəzi Asiya üçün Global Gateway, yəni qlobal qapı layihəsi üzrə 10 milyard avro vəsait ayırıbdır. Yəni bu artıq bu proyekt, bu layihə icra olunmaqdadır. Bunların hamısının məqsədi odur ki, birinci bayaq qeyd etdiyimiz kimi etibarlı və davamlı deməli nəqliyyat dəhlizləri əldə olunsun. Və bu gün biz bunu keçən dəfə də sizin verişdə qeyd etdik. Bu gün ən vacib olan o nadir mineralların uran üçün xüsusilə vacib olan o materialların Qazaxıstan üzərindən Qazaxıstan daha doğrusu bugün sahib olduğu həmin o təbii sərvətlərin məhz Fransaya, xüsusilə Fransa üçün lazımdır. Fransanın konkret adını çəkirsiniz. Bugün onun gətirilməsi məhz Mərkəzi Asiya üzərindən, məhz bayaq haqqında qeyd etdiyimiz Azərbaycan üzərindən keçib gedə bilər. Və ona görə də bugün Mərkəzi Asiya, xüsusilə Qazaxıstan, Fransa üçün və Avropa İttifaqı üçün xüsusi əhəmiyyət kəsb edir. Məhz onların təkcə enerji daşıyıcılarına görə yox, o nadir deməli metal ehtiyatlarına görə. Bu məsələlərin əlbəttə ki, cəlbedici tərəfi. İkinci bir tərəfdən mən bayaq qeyd etdim, burada məsələlər heç də sadə bir məsələ üçün alqoritmlə həll olunmur. Burada çox mürəkkəb yanaşmalar var. Bu mürəkkəb yanaşmalardan ən birincisi odur ki, ABŞ ilə Avropa İttifaqı bugün yəni birgə fəaliyyətlərin koordinasiya etməsələr də, amma ümumi strateji yanaşmaları budur ki, TRIP-lə bağlı, yəni Azərbaycanla bağlı, onlar bu mövqedə bir-birini dəstəkləyirlər. Bayaq qeyd etdim, konkret rəqəmlər açıqlandı, 200 milyon avro qrant ayrılması Avropa İttifaqı tərəfindən, məhz TRIP inkişaf layihəsi şirkətinə yenə də 200 milyon ayrılması. Amma o Zəngəzura aid olmayacaq. Yəni yox, Zəngəzur Cənubi Qafqazın, baxın, mən sizə dedim, baxın, Cənubi Qafqazda 3 istiqamətdə pul xərclənəcək Avropa İttifaqının. Birinci, deməli, nəqliyyat qovşağı, ikinci, enerji təsisatı, üçüncü, rəqəmsal infrastruktur üçün. Bəli. Bu da 2 milyarda qədər qalxacaq. Amma əslində baxanda TRIP-in mahiyyəti də ondan ibarətdir. Mən nəyə görə soruşum, Azəmən? Bax, buna qədər bir Brüsseldə müqavilə imzalandı nəqliyyatla bağlı, o da şimal yolu ilə bağlı idi. Yəni Ermənistanın şimal yolu və əslində o Paşinyanın uydurduğu qovuşmanın bir hissəsidir. Xanım prezident də burada olanda Naxçıvanın adını çəkdi, Ələt limanının adını çəkdi. Amma nə Zəngəzur, nə TRIP, nə bax bununla bağlı yönəltməyi mən sizə deyim. Mən təhlükəni orada hiss edirəm. Mənə görə burada təhlükə yoxdur. Əgər coğrafiya olduğu kimi dəqiq göstərilirsə, Ələt limanının əsas funksiyası nədir? Məsələn, Cənab Prezident Şuşa forumunda qeyd etdi ki, 15 milyona 25 milyona qədər Ələt limanının ötürücü qabiliyyətini artırmaq. Bu nədən ötəridir? Bu mərkəzi xəttin, yəni orta dəhlizi inkişafı üçün demək deyilmi? Demək, orta dəhlizi inkişafı üçündür. Xanım Ursula von der Leyen qeyd etdi ki, bəli, Azərbaycan Naxçıvanla birləşdirəcək xəttə biz vəsait ayıracağıq. Hansı xətt? Hansı xətt? Əlbəttə TRIP-dən söhbət gedir. Yox, bax, elə bax, mənim qorxduğum odur. O qacaranda qazanlar, o qafanda qazanlar, orada nəsə axtarırlar. Və onların bir dərələyəz yolu da var. Sizə reklam... Yox, reklam deyil. Mən xahiş edəcəm, xəritəni versinlər. Biz o xəritə ilə danışa-danışa da mənzərə aydın olsun. Buyurun. Baxın, niyə bu TRIP-i nəzərdə tutur? Çünki bunun başqa marşrutu yoxdur. Əgər ermənilərin istəyindən olsaydı, onda Qazaq üzərindən gedən xəttdən biz danışardıq. Azərbaycan da bunu qəbul eləmədi. Azərbaycan dedi ki, mənim üçün ən yaxın yol Azərbaycan bir hissəsi onu Naxçıvan birləşdirən Zəngəzur dəhlizidir. Və bunun üçün də biz həm siyasi kapital qoymuşuq, həm də iqtisadi kapital qoymuşuq. Artıq deməli Horadizdən Zəngəzur, yəni Ermənistan sərhədinə qədər olan bizim həmin o dəmir yolu xətti demək olar ki, başa çatmaq üzrədir. İlin sonunda bu başa çatacaqdır. Və 2026-nın sonunda, 2027-nin əvvəlində əgər TRIP layihəsi işə başlasa, yaxın bir 2 ilə, maksimum 3 ilə 2029-a qədər TRIP layihəsi tam olaraq, yəni Zəngəzur dəhlizi, Azərbaycan, Naxçıvan birləşəcək dəhliz hazır olacaq. Onda sual ondan ibarətdir. Avropa İttifaqı nəyi nəzərdə tutur? Bundan başqa olar. Amma siz sualı haqlı qoyursunuz. Niyə TRIP-in adını çəkmədi? Mənə belə gəlir ki, bu siyasi məqsədlə bu edilmədi. Çünki bugün TRIP-lə, Trumpla Avropa İttifaqı arasında münasibətdə heç də ürəkçən deyildir. Ona görə gəlib Qafqazda, Azərbaycanda TRIP-in layihəsi, Trumpın adını olan layihəni görünür o adam siyasi baxımdan düzgün hesab etməyib ki, bir növ reklam eləsin, onun adını çəksin məsələ. Amma faktiki olaraq söhbət
söhbət Avropa İttifaqına üzv olan ölkələrin ödədiyi, yəni vətəndaşların ödədiyi vergi əsasında formalaşan vəsaitdən gedirsə, mənə görə gəlir ki, Avropa İttifaqının prezidenti yəni kifayət qədər ağıllı və yəni siyasi baxımdan müdrik bir açıqlama verdi. O baxımdan da burada mən hər hansı bir alternativ marşrutların olacağını, yaxud da ermənilərin istədiyi kimi Ermənilərin və fransızların təkcə Qazaxdır. Bax, orada görürük, Laçından çıxıb Gorusa girən, bax, o xətt haqqında da danışılır. Ona görə siz axı bilirsiniz axı Laçından Gorusa dəmir yol xərcəmi qeyri-mümkün. Laçın dolamalarına necə çəkə biləcək? Onlar sizlər tunellər qazsınlar. Yox, indi ola bilər. Amma indiki vəziyyətdə hər hansı bir işarətçi mən görmürəm. Aydın. O ki qaldı fransızların orada olması da. Bu bilirsiniz, nə is axtarırlar onlar orada, nə fransızlarla bağlı bir mədəni yaxud da digər bir tədbirlər görə. Bu sırf hazırki məqamda Fransanın kəşfiyyat orqanlarının bu adı altında bölgədə yerləşdirilməsidir. Bu bir projedir. Biz bunları, yəni ki, vaxtında qeyri-hökumət təşkilatları vasitəsilə bunu həyata keçirirdilər. İndi müəyyən mədəni qurumun adı altında irsin araşdırılması və s. Burada bizim üçün yəni aydın olmayan bir məsələ yoxdur. Təəssüf ki. O ki qaldı sizin sualınızın ikinci tərəfində. İran niyə burada narahatdır? İranın burada ata biləcəyi adını nə ola bilər? Bilirsiniz, burada İran birinci ona görə narahatdır ki, hal-hazırda son 30 ildə Ermənistanın işğalına görə Azərbaycanla Naxçıvan arasında əlaqə, quru əlaqə yalnız İran vasitəsilə həyata keçirilirdi. Bu da İrana əlavə bir avantaj verirdi. Geosiyasi bağlantı demək idi. Bu Türkiyənin üzərində olan hər bir təsir idi. Azərbaycan üzərində bir təsir idi. Əgər Zəngəzur dəhlizi açılarsa, hansı ki açılacaq, bunun heç kim şübhəsi olmasın, bu İranın əlindən olan bu rıçaqın çıxması deməkdir. İkinci, İran düşünür ki, əgər bu gün Amerika sərmayəsi, yaxud da Qərb sərmayəsi onun sərhədinin düz yanına qədər gəlib çıxa biləcəksə, burada müəyyən təhlükəsizlik komponentlərinə də, necə deyərlər, işə düşməsi, yaxud da İranın təhlükəsizliyi üçün müəyyən belə də təhdidlərin formalaşa biləcəyi haqqında müəyyən fikirlər var. Hansı ki, bu fikirlər mən səbəb heç bir əsası yoxdur. Bu trip layihəsi sırf iqtisadi layihədir, bağlantı layihədir. Düz istənilən halda hər bir layihənin arxasında təhlükəsizlik elementi var. Bu iqtisadi və enerji təhlükəsizliyi baxımından önəmlidir. Ona görə də burada İranın böyük perspektivdə indi ermənilərin bayaq qeyd etdiyiniz kimi daxildə o sui-istifadə etdiyi və Rusiya tərəfindən mən şübhə etmirəm ki, idarə olunan bəzi o marginal qrupların səsləndiyi fikirlər var ki, İran buna qarşı çıxacaq, İran buna imkan verməyəcək hətta və yaxud da İran yeri gəlsə güc tətbiq edə biləcək. Bunları mən real hesab etmirəm. Düzdür, indiki vəziyyətə baxanda İran körfəz ölkələri istənilən bir nöqtəsindən vura bilir. Amma İsraili vurmur. İndi burada bu başqa məsələ. Artıq bugün İsrail demək olar ki, gündəmdən çıxıb da bugün əsas ABŞ-ın həyata keçirdiyi layihədir. Bayaq hörmət sahib mənim çox doğru qeyd etdi ki, bəzən deyirlər ki, bunu İsrail bunu təhrik edib, yaxud da İsrailin bir layihəsi. Sözü də deyir. Bu elə deyil. İsrar edirdilər. Yox. Çünki bilirsiniz nətərdir? Buna yaxın belə dar düşüncədən, dar pəncərədən baxmaq olmaz. Geniş vadədən, geniş pəncərədən baxanda nə görürük? Burada sırf enerji resursları uğrunda mübarizə gedir. Çünki bu gün müharibələr nə uğrunda gedir? Bu gün süni intellekt uğrunda, yəni rəqəmsal inkişafın, texnologiyanın, daha qabaqcı texnologiya əldə olunması uğrunda. İkinci, marşrutlar uğrunda. Üçüncü, enerji mənbələri uğrunda. Və o cümlədən həmən rəqəmsal texnologiyaların özünə də enerji lazımdır. Həm nadir metallar onun bir enerjisidir. Kobud deyirəm mən bu sözü. Çünki ondan düzəlir. Bir də ki, ona çox güclü bir enerji infrastrukturu lazımdır. Yəni, bildiyimizdən qat-qat artıq enerji işlədirlər. Bir mənada ona görə də əgər, məsələn, ABŞ-ın son 2 ildə həyata keçirdiyi həmlələrə baxsaq, bir tərəfdən Panama, bir tərəfdən Venezuela, bir tərəfdən Hörmüz, bir tərəfdən Yaxın Şərq, Orta Şərq. Bütün bunların hamısının qarşısında bir məqsəd var. Həmin o, bütün o strateji marşrutlara, resurslara nəzarət edir.